Siz xəbərlərə 100% təbii doğma çayı Azərçayın baş sponsorluğu ilə baxırsınız. Hörmətli izləyicilər, 30 ildən çoxdur günümüzü qara, ölkəmizi zəlil və güdül eliyən, yaşlı insanların ömrünü, gənclərin başını yeyən Qarabağ torpaq, ərazi probleminin sonunu görmək üzrəyik. Yavaş-yavaş bu qorxulu filmin epiloquna gəlirik. Nəhayət bu günü də gördük. Bu gün mediada belə xəbər başlıqları gedir. Şuşada tikinti quruculuq işləri fürsət alır. Şərbəcərdə sanatoriya tikilir. Zəngilana köç başlayıb. Şuşaya gedənlər Füzuli aeroportuna enib. Laçın şəhəri və kəndləri tam olaraq nəzarətimizə keçir. Ağdan bərpa olunur və s. İki öncə bu başlıqlar fantastika janrından idi. Kim yənsə ki 2 ildən sonra qəzet və saytlarda belə xəbərlər olacaq, ona gülərib başı xarab və ya təxribatçı hesab eləyərdilər. Amma bu iş oldu. Necə oldu, nəyə başa gəldi, uzun söhbətdir. Gərsəkli idi ki, artıq Qarabağda və onun ətrafında geosiyasi və hərbi durum büsbütün dəyişib. 30 il əvvəl hücumda olan tərəf ermənlər idi. Elə gün olmurdu ki, şəhər və kəndlərimizə total hücum və ya gecə həmləzə edəməsinlər. Biz əlimizin yüngül silahları ilə pərakəndə şəkildə özümüzü, kənd kəsəyimizi qorumaqla məşğul olduq. Ermənilər isə üstümüzə nizami hərbi hissələrlə, ən əsası illərlən əldə etdikləri silah-sursatla gəlirdilər. İndi Erməni silahlılar pərakəndə başıpozuq haldadılar. Çünki əsas qüvvələri darmadağın edilib, toparlana bilmirlər. Artıq özləri də fərqindədirlər. Elə bir bataqlığa saplanıblar ki, çabaladıqca daha da dərinə gedirlər. Müqavimət haqqında fikirləşən, nəsə bir möcüzə olacaq, durum kardinal şəkildə xeyrimizə dəyişəcək deyə düşünən separatçılar da yavaş-yavaş bu qənaətə gəlirlər ki, bu gedişlə hiç nə olmayacaq. Ermənilər rus silahı və hərbi təxribatçıları baxımından bizdən güclü olduqları vaxtda Amerika, Fransa, Rusiya kimi böyük dövlətlərdən siyasi dəstək aldıqları dövrlərdə Avropadan informasiya dəstəyi gördükləri, güclü diaspor təşkilatları tərəfindən hər tərəfli təmin edildikləri illərdə Qarabağ münaqişəsini öz xeyirlərinə həll edə bilmədilərsə, indən belə heç bir şanslarının olmadığını dərk etməyə başlayıblar. Bir az daha keçəcək, onlar kütləvi şəkildə dinc, yanaşı, mehriban qonşuluq şəraitində iç-içə yaşamaqdan bəhs eləyəcəklər. Eks-prezident Köçəryanın vaxtı ilə Avropa arenasında dediyi və müəyyən dairələrdə yeganə həqiqətmiş kimi qəbul edilən Milli uyğunsuzluq söhbəti unutulacaq. Bu məsələdə problem odur ki, yenə də biz tərəfdə milli uyğunsuzluqdan ermənilərlə dinc yanaşı yaşayışın mümkün olmadığından danışanların sayı artır Bu baxımdan insanları qınamaq mümkün deyil. Ortada 35 ilin ağrı-acısı, faciyləri, maddi-mənəvi sıxıntıları, psixoloji sarsıntıları, ölçüyə gəlməz miqyasda insan və sərvət resursları itkiləri var. Bu itkiyə məruz qalanlar deyirlər ki, Ermənilər abad şəhərlərimizi, qəsəbə kəndlərimizi, təsərrüfatlarımızı dağıdıb, yox ediliblər. Lay divar kimi oğullarımızı öldürüblər, qız gəlinlərimizi əsir aparıblar, amma indi heç nə olmamış kimi bir yerdə yaşamalıyıq. Hələ Xocalı qətliamı Bəs bu genəsid aktına görə heç kim cavabdehlik daşymasın, bütün bunları göz ard etmək, üstündən keçmək, asanlıqla bağışlamaq mümkün deyil. Daimi ziyanın bədəlinin ödənməsi üçün Ermənistan öz ərazisinin yarısını satsa belə yenə azlıq edir. Bu baxımdan dünənə qədər 30 il boyunca diş-dişə yaşadığımız ermənilərlə yenidən iç-içə yaşamağımız çətin olacaq. Amma bizim başqa yolumuz da yoxdur. Biz ermənisiz Qarabağ status quo yarada bilmərik. Beynəlxalq hüquq buna yol vermir. Konvensiyalarda insanları daimi yaşayış yerlərindən qovub çıxarmaq departaziya genosid aktının tərkibi səsi sayılır vəqəmi ilə biz ermənilərin öz istəklərinə uyğun olaraq Xankəndi və ətraf yaşayış məntəqələrində yaşamaları fakti ilə psixoloji olaraq barışmalıyıq. Ancaq bu iş elə olmalıdır ki, onlar daha böyəniyyətlərə düşməsinlər, müxtariyyət tələb etməsinlər və keçmişdə yaşadıkları bütün şəhər və qəsəbələrdə yenidən məskunlaşmaq planları qurmasınlar. Ermənlərdən olsa dayanıqlı sülh sazişi əldə edilən kimi yenidən təkcə Hadrutə, Tuğa və tağlara qayıtmaq istəməyəcəklər. Eyni zamanda Bakıya, Sumqayıta, Gəncəyə də geri dönmək fikrinə düşəcəklər. Ənilikdəsə belədir, bütün dünyaya türklərin barbarlığı barədə nağıllar uydurub danışan ermənlilər özləri tərk etməyə vadar olduqları bütün yaşayış məntəqələrində salamat fikri qoymur, hamısını yandırırlar. Əsl barbarlıq vandallıq budur. Amma maraqlıdır bu kadrları çəkib yayan dünya mediyası barbarlıqdan danışmır. Əksinə binəsib insanların öz evlərini tərk etməyə məcbur qaldıqlarından bəss eləyir. Hörmətli izləyicilər, Ermənlərin nə dərəcədə saxtakər və oğru, riyakər və nankör, yalançı və zətə qırıq, sırtıq, sədaqətsiz və keyfiyyətsiz bir məxluq olduğunu isbatlamağa ehtiyac yoxdur. Özünə möhtəşəm tarixi hərbi qələbələr, yenilməz xalq imici uyduran, böyük tarix yazan bu balaca və hiqqəli xalq haqqında müxtəlif millətlərdən olan məşhur simaların çoxlu sayda dəyərli kəlamı var. İstəyən asanca tanış ola bilər. Ermənlərə toplum olaraq verilən ən dəqiq qiymətlər də onlardır. Nə barədəki ümumi şəkildə ilk cümlədəcə yazdıq. Hətta belə bir ironik deyim də mövcuddur. Allah iki şeyi yaratmağa peşman olub. Milçəkləri və Ermənləri. Hər iki ağca yaradan səhv və peşmançılıq xüsusiyyətindən xalidir. Allahın şəhninə tərif yaraşar. Əstəğfurullah, tənqid yox. Rəbbimiz psixi yaxşını, sağlam şəkli yəqin ki, ən əvvəl ibrət üçün yaradıb ki, bəşər övladı naqis bəndələrin, yaramazların fonunda yaxşıların qədir-qiymətini bilsin. Sağlam insan fiziki şəkli ilə göyrübdə lovğalanmasın, qudurmasın, na şükürlük eləməsin, toxtasın. İndi bu şüşə təfəkkürlü Erməni toplumuda. Biz nə qədər onların əlindən dad eləsək də Erməni kim ola bilmərik, əlbəttə. Zira yaxşı ki, yaxşı kimi yaradılmışıq və təyinatımız başqadır. Tanrının təyinatına üsyan eləyə bilmərik. Ermən isə, necə digərlər adı üstündə, xəstə təfəkkürü fitrətindən gəldiyi üçün ermənilərin heç vaxt dəyişməyəcəyinə, qozbeli qəbrin düzəldəcəyinə dair bu da növbəti dəlil sübutdur. Ermənistan Konstitusiya Məhkəməsinin keçmiş hakimi Alvina Gülümyan görə nə sarsaxlayır? Stad, evlərini tərk etməli olan Berdzor, Aqavno və Sus kəndlərinin sakinləri Avropa İnsan Hüquqları Məhkəməsinə müraciət edə bilərlər və təzminat tələb edə bilərlər. Onun iddiasına görə, əgər üstəlik vətəndən məhrum etmə prosesi gedirsə, bu artıq daha bir problemdir. Odur ki, avqustun 25-inə qədər gözləmək və vəziyyətin necə inkişaf eləyəcəyini izləmək lazımdır, Gülümyan deyib və müxalifəti bütün hüquqi mexanizmlərdən istifadə etməyə çağıb. Atıldım Gəlacın şəhərindəki və Zəbuxdakı ermənilər, daha dəqiq et çağırılmamış qonaqlar, Azərbaycan konstitusiyası və qanunlarını kobud sürətlə pozaraq beynəlxalq hüquqa zidd olaraq orada məskunlaşanlardı. Özlə Libandan, Suriyadan, Ermənistandan gələnlərdi. Qaraqay erməniləri də deyil. Onlar yerli, köklü Azərbaycanlı əhalini qovandan sonra ora yerləşiblər. İndi kim kimə təzminat ödəməlidir? Gənc başına kül olan gülümyan, zərrəcə utanıb qızarmadan özünü hüquqşunacı zəsib eləyir, beynaqaq hüquqdan dəm vurur. Əslində isə beynaqaq hüququnu ələ salır. Bu gənc hələ Ermənistanın Konstitusiya Məhkəməsinin üzvü olub, yəni ən savadlı erməni hüquqşunacılarından sayılır. Ermənilərin hüquqşunasının hüquqi savadı belə qızqırıbsa, Sıravi ermənninin Miyatsun virusundan qurtula bilməməsinə təəccüblənməyə dəyərmi? Əslə yazdığı göstərdik. Ad üstündə Erməni. Bununla hər şey deyilib. Onun önündə gedən ən savadlısı belə çürük məntiqin, patoloji düşüncənin niyyəsidirsə, vay Ermənlərin sonrakı halına. O ki qaldı Avropa Məhkəməsinin çıxaracağı qərara gülümyənlar doğrudanmı xəyal edirlər ki, ərazimizə qanunsuz şəkildə soxulub, qanunsuz şəkildə məskunlaşan Suriya, Lüban və Ermənistan Ermənləri Azərbaycandan hansı təzminat qopa bilərlər? Onda gərək günəş şərqdən yox, qərbdən çıxsın. Siz hal-hazırda Azərbaycanə böyük təzminat ödəməyə hazırlaşın. Pul yığın, iyanə toplayın, dilanın görəy altından çıxa biləcəksizmi? Xəbərləri 100% təbii, doğma çay, Azər çay təqdim etdi.